Sosial tədqiqatlar mərkəzi Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyevanın bu ilin aprel-iyun aylarına əhatə edən fəaliyyətinə dair sosial sorğular keçirib. Mərkəzin təqdim etdiyi nəticələrə əsasən əhalinin 68.5 faizi Mehriban Əliyevaya tam etibar etdiyini, 24.2 faizi əsasən etibar etdiyini bildirib. Sorğuda iştirak edənlərin 27.9 faizi Nazirlər Kabinetinə, 25.7 faizi isə parlamentə 30,7 faizi yerli icra hakimiyyətlərinə, 27,6 faizi isə məhkəmələrə tam etibar etdiyini bildirib.